Bugün Sabunçu rayon məhkəməsində Nərminin qətlində şübhəli bilinən İlkin Süleymanovun apellyasiya məhkəməsi keçirilib. Məhkəmə Tovuz rayonu məhkəməsinin 2 aylıq həbs qətimkan tədbiri qərarını qüvvədə saxlayıb. Məhkəmə prosesi dedik ki, çox xeyli davam elədi. Biz 2 maddə ilə təqsirləndirilir və 2 maddə üzrə təqsirləndirilir. 120.2.9 bir də 145 maddələrlə təqsirləndirilir. Tovuz rayon məhkəməsi tərəfindən barəsində həbs qətimkan tədbiri keçirilmişdir və müdafiə tərəfi həmin qərarın ləğvi ilə bağlı apellyasiya şikayəti vermişdir və bugün həmin apellyasiya şikayətinə baxılırdı Sabunçu rayon məhkəməsində. Uzun araşdırma getdi, amma məhkəmə hesab elədi ki, indiki halda deməli, həmin qərar dəyişdirilə bilməz. Ona görə də müdafiə tərəfinin apellyasiya şikayətini təmin eləmədi. İlkinin vəziyyəti necə idi, fiziki durumu? Çünki qohumları düşünür ki, İlkinə işgəncələr verilib, bu yüzdən də o cinayət etiraf edib. Onun sağlamlıq durumu heç də yaxşı deyil. Çünki biz məhkəmə prosesində, məhkəmə prosesindən qabaq biz xahiş elədik ki, bir 15 dəqiqə bizə görüş imkanı yaradılsa və məhkəmə o imkanı yaratdı. Biz onunla mən söhbət elədik, onun sağlamlıq durumu ilə da maraqlandıq. Onun bədəndə xeyli xəsarətlər vardı, xəsarətlər özü də bir-bir göstərdi. Həmin xəsarətləri hansı şəraitdə ona yetiriblər, bu barədə məlumat verdi. Yəni, prokuror da deməli, iştirak edirdi, məhkəmə özləri, hakimlər də yəni, bunu eşidirdi. Yəni, məhkəmə araşdırması boyunca bu məsələ yenidən gündəmə gəldi və eyni zamanda biz vəsadətlə çıxış elədik ki, bu məsələlər eyni zamanda digər prosesual bozundular istintaq dövründə. Planın araşdırılması ilə bağlı qərar çıxarılsın və baş prokurorlar göndərilsin ki, bu istiqamətdə mənalı araşdırmalar gitsin. Siz bayaqları dediniz ki, İlkin deyir ki, onu məcbur ediblər ki, cinayəti boynuna alsın. Və hətta burada məhkəmə prosesində də deyib ki, məni məcbur ediblər, işgəncələr altında mən cinayəti boynuma almışam. Deyir ki, mən bu cinayəti törətməmişəm, amma suallar verilir ki, bəs cinayət törətməmişsən, sənin ifadəndə var, müəyyən etiraflar var. O, nəyə görə o etiraf edici ifadələr verdiyini bildirdi. Əslində, bildirdi ki, belə bir hadisə baş verməyib. Məcbur oldum ki, yəni özümə belə bir ssenari düzəldim. Və bu ssenari da, deməli, əvvəlcədən bütövlükdə uydurulmuş ssenari deyildi. Hər hansı bir sual verdikcə, o suala uyğun, necə uyğun gələ bilər, belə bu formada bir ssenari uydurduğunu bildirdi və növbəti suala uyğun, bax belə ardıcılıqla çalışırdım ki, bir ssenari uydurum. Yəni, qabaqcadan başdan axıra qədər uydurulmuş bir ssenari deyildi. Amma bildirir ki, bu bir ssenaridir, əslində mən bu hadisəni törətməmişəm. Məhkəmə işgəncələr verilib? Bildirdiyinə görə çox ağır işgəncələr verilib, çox detalları ilə danışmadı, ümumi şəkildə danışdı ki, yəni döyüblər, ayağına döyüblər, hətta elektrik cərəyindən də istifadə olunur. Yəni, dözülməz işgəncələr veriblər, yəni, deməsinə görə. Məhkəmə kifayət qədər imkan yaratdı araşdırma üçün. Yəni, biz də öz mövqeyimizi ətraflı şəkildə ifadə eləmək imkanı yaradıldı bizə də. Suallarımızı verdik. Məhkəmə özü də kifayət qədər araşdırdı. Amma biz hesab elədik ki, məhkəmənin qərarı qanun və əsaslı qərar deyil, əslində bizim apellyasiya şikayəti təmin olunmalıdır. Çünki həbs qətimkan tədbiri seçilməsi üçün yetərli sübutlar təqdim olunmamışdı məhkəməyə. Əlaqə saxlaya bilməsi üçün ailəsinin görüş məsələsi, telefonla danışıq məsələsinin təmin olunmasından bağlı hər hansısa bir dəllək var? Mən soruşdum ki, sən buna cəhd göstərmişsən, bildirdi ki, yox, cəhd göstərməmişəm. Mən ona izah elədim ki, ümumiyyətlə, sən harada saxlanmağın var idi, dərhal telefonla zəng edib məlumat vermək hüququn var idi. Eyni zamanda həftədə ən azı 2 dəfə bir telefon danışıqları hüququn var və s. hüquqların var. Sən buna cəhd göstərmişsən mi? Bildirdi ki, yox, cəhd göstərməmişəm, amma başa saldım ki, sən bu imkanlardan istifadə edə bilərsən, əlaqələr qura bilərsən. İlkin özünü günahkar hesab eləmir. İlkin açıq şəkildə bildirir ki, bu hadisəni mən törətməmişəm.